Göygöl rayon prokurorluğunun bir elanını diqqətinizə çatdırıram. Şəkildə gördüyünüz İbrahimov Yasin Kamiloğlu iyunun 10-da yaşadığı Gəncə şəhəri Gülüstan qəsəbəsi Akta 6 adlanan ərazidə yerləşən evdən çıxaraq bir daha geri qayıtmayıb. Onun itkin düşməsi barədə əmsoğlu Asif İbrahimov xəbər verib. 102-yə zəng edən Asif əmsoğlu Yasin İbrahimovun intihar edəcəyini deyərək evdən getməsi barədə məlumat verib. Hazırki vaxta qədər Yasin İbrahimovun yeri müəyyən edilməyib. Müraciətlə bağlı prokurorluqda araşdırma aparılır. Yasin İbrahimovu görüb yerini bilənlərdən Göygöl rayon prokurorluğuna və ya Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə məlumat vermələri xahiş olunur. Salam, axşamınız xeyir. Efirdə Qanundan Kənar, studiyada Toğrul Məmmədovdur. Bugünkü verilişimizdə görəcəksiniz. Bacımın amalı yaxalandı, biz qaçmalı olduq, qaçdıq. Yaxın qohumlardan ibarət mütəşəkkil dəstələr. Çıqqı-çıqqı öldüm, istifadə edən tutdular polisə. Əmrə tabi olmayan sürücü hansı əməlini gizlətmək istəyib? 15 manata görə qətl törədən şəxsin cəzası. Məhkəmə istintaqı. Paytaxtda qanlı hadisə baş verib. Kiçik qardaş böyük qardaşı öldürüb. Hadisənin səbəbləri araşdırılır. İki qardaşın mübahisəsi qanla bitdi. Aldığımız məlumata görə Vasif Fətəliyev evində ölü tapılıb. Daha sonra onun öz doğma qardaşı tərəfindən öldürüldüyü məlum olub. Hadisə Binəqədi rayonu Xocasən qəsəbəsi Həmid Sultanov küçəsində yerləşən fərdi yaşayış evində baş verib. 58 yaşlı Vasif Fətəliyevin öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalarla 46 yaşlı Bayram Fətəliyevin evdə olarkən aralarında yaranmış mübahisə zamanı qardaşına bıçaqla xəsarətlər yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Hadisə yerində olarkən öyrəndik ki, hər iki qardaş eyni evdə yaşayırlar. Qonşular müsahibə verməsələrdir, amma dedilər ki, hər iki qardaşı sakit bir kimi tanıyırlar. Ailənin səs-küyünü heç vaxt eşitməyiblər. Onda öyrəndi ki, mərhum Vasif Fətəliyevin həyat yoldaşı bir müddət əvvəl dünyasını dəyişib. Onu öldürən qardaşının isə psixoloji problemlərinin olduğu deyilir. İlkin ehtimala görə hadisə şəxsi münasibətlər zəminində baş verib. Hazırda faktla bağlı Binəqədi rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Qəbələdə sərxoş sürücü saxlanılan zaman polisə müqavimət göstərib. Sürücü və onun yaxın qohumları ilə polis əməkdaşları arasında insident yaşanıb. Mübahisə zamanı yetkinin yaşına çatmayan şəxsə qarşı səlahiyyət həddini aşan polis əməkdaşı barəsində xidməti yoxlama aparılaraq o daxili işlər orqanlarından xaric edilib. Hadisə ilə bağlı Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin mətbuat xidmətləri birgə məlumat yayıb. Sosial şəbəkələrdə polis ilə vətəndaş arasında insidenti əks etdirən görüntülər yayılıb. Kadrlarda münaqişə tərəflərdən birinin yeniyetmə olduğu görünür. Görüntülər Qəbələ rayonu Vəndam qəsəbəsində qeyd alınıb. Yayılan görüntülər araşdırmaların başlanmasına səbəb olub. Araşdırma zamanı Qəbələ rayonunun Vəndam qəsəbə sakini Səxavət Ağayevin yaşadığı qəsəbənin ərazisində yol hərəkəti qaydalarını pozaraq, sərxoş vəziyyətdə müvafiq etibarnamə olmadan idarə etdiyi VAZ-2107 markalı avtomobillə saxlanılarkən, qardaşı Eldəniz Ağayevla birgə hamı tərəfindən qəbul olunmuş davranış qaydalarına və əxlaq normalarına saymazlıq nümayiş etdirmələri, ictimai qaydanı kobud surətdə pozmaları, habelə hakimiyyət nümayəndəsi qismində vəzifələrini yerinə yetirən polis əməkdaşı qanuni tələblərinə tabi olmayaraq, onlara zor tətbiq edilməsi ilə müşahidə olunan qərəzli xuliqanlıq hərəkətləri etməklə müqavimət göstərmələrinə və Qəbələ rayon polis şöbəsinə məxsus avtomobili zədələmələrinə əsaslı şübhələr müəyyən edilmişdir. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyindən bildirilib ki, faktla bağlı cinayət işi başlanılıb və iki nəfər həbs edilib. Eyni zamanda yetkinlik yaşına çatmayan şəxsə qarşı səlahiyyət həddini aşan polis əməkdaşı barəsində isə xidməti yoxlama aparılaraq o daxili işlər orqanlarından xaric edilib. Kürdəmirdə sürücü yolu keçmək istəyən 51 yaşlı qadını vuraraq öldürüb. Hadisə rayonun Sorsor kəndi ərazisində qeyd alınıb. Sürücü Türkiyə vətəndaşı Nuray Kırcı minik avtomobili ilə İmişli istiqamətində hərəkətdə olarkən yol kənarında dayanan digər avtomobilə minmək istəyən Ağcabədi rayon sakinini vurub. Zərbənin təsirindən bir neçə metr aralıya düşən qadın hadisə yerində dünyasını dəyişib. Faktla bağlı cinayət işi başlanılıb.
Bakıda qəzaya düşen avtobus evin damına çıxıb. Qəza Köhnə Günəşli qəsəbəsində qeyd alınıb. 46 saylı sərnişin avtobus ilə minik avtomobili toquşub, idarə etmədən çıxan avtobus yaşayış evinin damına çıxıb. Qəza zamanı baş verən evdə bir nəfər olub. Xəsarət alan yoxdur. Evə ciddi zərər dəyib. Araşdırmalara başlanılıb. Yüksək sürət və sürücü diqqətsizliyi bitməkdə olan həftədə ağır qəzalara səbəb olub. Şamaxıda 3 nəfərin ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Dağgöylər kəndində qeydə alınıb. Minik avtomobilinin idarə etmədən çıxaraq yol kənarına aşması nəticəsində sürücü və sərnişinləri, Ağsu rayon sakinləri 58 yaşlı Xalətdin Mətiyev, 53 yaşlı Sadiq Mətiyev və 29 yaşlı Tural Fərhadzadə hadisə yerində ölüb. Məlumata görə qəzada ölənlər bir ailənin üzvləridir. Xaçmazda yük avtomobili ilə motosiklet toqquşub, bir nəfər ölüb. Hadisə Gəndob Yalama yolunun Xaçmaz şəhəri ərazisindən keçən hissəsində qeydə alınıb. Yük avtomobili ilə motosikletin toqquşması nəticəsində motosikletin sürücüsü hadisə yerində dünyasını dəyişib. Bakıda 7 avtomobilin iştirakı ilə zəncirvari qəza baş verib. Hadisə nəticəsində bir nəfər xəsarət alıb. Ziya Bünyadov prospektində yük maşınının əyləc sistemində yaranan nasazlıq səbəbindən 7 avtomobilin iştirakı ilə zəncirvari qəza baş verib. Belə ki, prospektin tunel olan hissəsində əyləci qəfildən işləməyən yük maşını əvvəlcə digər yük maşınına, daha sonra ardıcıl olaraq 5 minik avtomobilinə dəyərək qəza törədib. Hadisə nəticəsində avtomobillər yararsız vəziyyətə düşüb, bir nəfər xəsarət alıb. Qəza səbəbindən prospektdə böyük tıxac yaranıb. Əraziyə cəlb olunan yol patrul xidmətinin əməkdaşları nəqliyyat vasitələrinin yoldan götürülməsini təmin ediblər. Bir qədər sonra prospektdə avtomobillərin normal hərəkəti bərpa edilib. Qəza ilə əlaqədar avtotexniki ekspertiza təyin edilib, araşdırma aparılır. Baş yolu gözləməyən sürücü qəza törədib, bir nəfər xəsarət alıb. Hadisə Binəqədi rayonu Azadlıq prospektində qeydə alınıb. Minik maşınının sürücüsü stop nişanının tələbinə əməl etməyərək hərəkətə davam edib. Bu zaman baş yolda hərəkətdə olan digər nəqliyyat vasitəsi ilə toqquşub. Qəza nəticəsində bir nəfər xəsarət alıb. Yaralını hadisə yerinə çağırılan təcili yardım briqadası xəstəxanaya yerləşdirib. Əraziyə cəlb olunan yol patrul xidmətinin əməkdaşları avtomobillərin yoldan götürülməsini təmin ediblər. Paytaxtın Nəsimi rayonunda sürücünün xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Hadisə Ceyhun Səlimov küçəsində qeydə alınıb. Hərəkətdə olan minik avtomobilinin sürücüsü döngədə sükana nəzarəti itirib. Nəticədə avtomobil yol kənarındakı divara çırpılaraq aşıb. Hadisə yerinə yol patrul xidməti və Nəsimi rayon polis idarəsinə əməkdaşları cəlb olunub. Avtomobil yoldan götürülüb. Günlük gəlir 50 dollardan 200 dollara qədər. Diqqət çəkən, həvəsləndirən və şirinlikləndirici təklifdir. Kim belə qazancdan imtina edər? Özü də az bir məbləğ yatırım etməklə, özünün və övladlarının həyatını yaxşılaşdırmaq və maddi təminatlı etmək üçün böyük məbləğdə kredit götürüb, rəfiqəsinin təklifi ilə onlayn firma alıb. Günə nə 50 dollar, heç bir sent də qazanc əldə etməyib. Sujeti izləsəniz, eyni üsulla artıq sizi aldata bilməyəcəklər. 2017-ci ildə bir şirkətdə bir yerdə işlədiyim Samir adlı xanım mənə bildirdi ki, mən artıq işdən də çıxmışam, bəs belə bir oyun var, orada yaxşı gəlirlər əldə eləmək olur. Mənim günlük gəlirim 190 dollardır, mən bu qədər qazanıram, ailəmdə qaynanan pensionerdir, o bu qədər qazanır, günlük gəliri onun 50-60 dollardır, yoldaşım günlük gəliri 150 dollardır, nə bilim bu qədər qohumum bu qədər dollardır və məni şirnikləndirdi ki, bu oyuna qoşulsam, yaxşı pul qazana bilərsən. Şərtə adı Vəfa olan bu xanım da rəfiqəsinin sözü ilə oyuna qoşulub, özünün oyuna gəldiyini anlamadan. Bankdan nə az, nə çox, düz 10 min manat məbləğində kredit götürüb. Böyük gəlir vəd olunsa da, itkiləri böyük olub. Bankdan pul götürdüm, 10 min, həm bu 10 min həm öz adıma, həm də iki qızım da işləmir. Onlara görə də götürdüm ki, onların da qazanc yeri olsun onun sözünə görə. Götürdüm və götürəndə də ona dedim ki, Samirə, mənim pulum batacaq, yoxsa yox. Dedi ki, yox, arxayın ol, 20 günə pulu çıxaracaqsan. Hətta qorxdum ki, bu oyunlar nə deməkdir. Yəni, dedi, bir dəfə pul ödüyürsən, kartof alırsan, nə bilim, kofi alırsan, soya alırsan, belə bir oyundur. Bir dəfə pul ödüyürsən, 365 gün qazanırsan.
Pullar o gedən gedir. Çünki 10 gün keçdikdən sonra oyun bağlanır. Vəfa xanım anlayır ki, onlayn dələduzluğun qurbanı olub. Tanışına bunu bildirdikdə isə kimə şikayət edirsən elə cavabını alır. Məsələnin hüquqi tərəfi isə belədir ki, əgər istintaq sübut edərsə ki, Vəfa xanımı həmin o oyunda iştirak etmək üçün şirinlikdirən şəxs oyunun təşkilatçılarından biridir, o zaman cinayət məsuliyyətinə cəlb edilə bilər. İnzibati xətalar mədələsində qanunsuz qumar oyunlarına, pulların köçürülməsinə görə də fiziki, vəzifəli və hüquqi şəxslərin məsuliyyəti var. Fiziki şəxslər 3000 manat məbləğində, vəzifəli şəxslər 7000 manat məbləğində, hüquqi şəxslər isə 40000 manat məbləğində cərimə olunurlar. Həmin şəxsin pulu köçürdüyü bank prokurorluq tərəfindən onun barəsində araşdırma apardılaraq həmin banka 40000 manat məbləğində cərimə ilə bağlı protokol tərtib oluna bilər. Daxili İşlər Naziri isə dəfələrlə insanları belə tələlərə düşməmək üçün xəbərdarlıq edib. Özünüzü dələduzlardan qoruyun. Heç bir halda bank və şəxsi məlumatlarınızı digər şəxslərə təqdim etməyin. Kartdan karta pul vəsaitlərinin köçürülməsi üçün bank kartının üzərindəki 16 rəqəm kifayət edir. CVV kod və digər şəxsi məlumatların məxfiliyini qorumaq vətəndaşın öhdəliyidir. Kibir dələduzların qurbanına çevrilməmək üçün tanımadığınız şəxslərdən gələn şübhəli məktubları və linkləri açmayın. Daxili İşlər Nazirliyi vətəndaşları ayıq-sayıq olmağa, bu kimi detallara diqqət yetirməyə çağırır. Beləliklə, asan qazanc əldə etmək istəyərkən çalışın, tələyə düşməyin, çünki o tələdən çıxmaq heç də asan olmur. Qubada ikisi bacı qardaş olmaqla 4 nəfərdən ibarət dəstə üzvləri saxlanılıb. Həmin şəxslər qrup şəklində Quba rayonuna, əvvəlcədən planlaşdırılmış yerə gələrək, oradan 7 kilograma yaxın narkotik vasitələri Bakıya aparmaq istəyərkən polis əməkdaşları tərəfindən saxlanılıblar. Şübhəli şəxslərdən ikisi əvvəlcə hadisə yerindən qaçsalar da, daha sonra keçirilən tədbirlər zamanı Bakı şəhərində saxlanılaraq Qubaya gətiriliblər. Cinayət işi başlanılıb, araşdırmalar davam edir. Mənim Sadiq, bacım və Nalə. Bacımla Nalə yaxalandı, biz qaçmalı olduq, qaçdıq, sonra bizi Bakıda yaxaladılar. İrandan qanunsuz yollarla gətirilən narkotiklərin Azərbaycandakı əsas tədarükçülərindən qara bazarda dəyəri 4 milyon manat olan ümumilikdə 132 kilogram narkotik vasitələr aşkarlanıb. Baş narkotiklərlə mübariz idarəsinin əməkdaşları tərəfindən son 45 gündə keçirilən silsilə əməliyyatlar zamanı narkotiklərin qanunsuz dövriyyəsini təşkil edən 3 mütəşəkkil dəstə, o cümlədən bu maddələrin satışı ilə məşğul olan 49 nəfər saxlanılıb. Bakı Ağır Cinayətlər Məhkəməsində külli miqdarda narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda təqsirləndirilən qardaşların məhkəməsi yekunlaşıb. Onlar daxil olan məlumat əsasında Baş Narkotiklərlə Mübariz İdarəsinin əməkdaşları tərəfindən iş başında tutulublar. Qardaşların ilk məhkumluğu 2018-ci ildə olub. Həmin vaxtda onlar eyni əmələ görə Salyan polis tərəfindən həbs edilib. Əvvəlcə qardaşların 5 il əvvəlki cinayətləri barədə. Rayon Polis Şöbəsinin inzibati binasında Rəhmanov Təbriz Rövşənovun üzərinə keçirilən baxış zamanı sonuncunun üzərindən 5.121 qram narkotik vasitə tiryək aşkar edilərək götürülmüşdür. Həmçinin Rəhmanov Təbriz Rövşənovun yaşadığı ünvana baxış keçirilən zaman evin birinci mərtəbəsindən sonuncuya məxsus bir ədəd narkotik vasitə olan çətənək yolu və 65.144 qram narkotik vasitə olan tiryək aşkar edilərək götürülmüşdür. Həmçinin Rəhmanov Pərviz Rövşənovunun yaşadığı evin ikinci mərtəbəsində sonuncuya məxsus yataq otağının yaxınlığında 805 qram narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilərək götürülmüşdür. Bilmədim nədir. Sonra o öləndən sonra çıxartdım, özüm istifadə eləmək istədim. Çıqqı-çıqqı böldüm, istifadə edən tutdular polislər. Bir az ödər bil tapmışdım, tərəfanda da. Qoydum evə ki, qalsın evdə, çıxarəm də,
Arabayı çeken. Ne nakseden saklıyorsun? Çıkmıyorsun. Arabir çekirəm deyən Pərviz Rəhmanov 5 il sonra satışa görə həbs edilib. Təbriz Rəhmanov isə əvvəllər Cinayət Məcəlləsinin 4 müxtəlif maddəsi ilə məhkum olunub. 2022-ci ilin may ayının 25-i Baş Narkotiklərlə Mübarizə İdarəsinə Rəhmanovlar qardaşında küllü miqdarda narkotik vasitələr olması barədə məlumat daxil olub. Dərhal əməliyyat qrupu onların yerini müəyyən edərək saxlayıb. Onların üzərlərindən və Xətai rayonunda yaşadıqları evdən müxtəlif adda və çəkidə narkotik maddələr aşkarlanıb. Təbriz Rəhmanov ifadəsində bildirib ki, telefonuna gizli nömrədən özünü əmi ləqəbi ilə təqdim edən bir şəxs zəng edib. Ona deyib ki, bilirəm, əvvəllər məhkumluq həyatı yaşamsan, mərd oğulsan, buna görə də sənə pul qazanmaqda köməkli edəcəm. Təbrizin hansı yolla sualına əmi ona bildirib ki, ona narkotik göndərəcək. Onun işi isə həmin narkotik vasitələri deyilən ünvanlara qoymaq olacaq. Əvəzində ona pul verəcək. Həmin vaxt təklifi qəbul etməsi indi onun həbsi ilə nəticələnib deyə o ifadəsində qeyd edib. Təqsirləndirilən şəxslər məhkəmədə son sözlərində hakimdən onların əməlini yüngülləşdirən halların nəzərə alınmasını xahiş ediblər. Qardaşların son sözündən sonra məhkəmə müşavirəyə gedib. Müşavirədən qayda məhkəmə kollegiyasına sədirlik edən hakim Əli Məmmədov hökmü səsləndirib. Nəzərdə tutulmuş cinayət fərdlərinin kəsilməsi, ona hökm əməliyyatı qarşısında qəti olaraq 10 il müddətə azadlıqdan məhrum edilməsi və 3400 manat cərimə cəzası təyin edilməsi. Rəhmanov Pərviz Rəşidovun cinayət məcəlləsinin 294.1.2.3-cü maddədə nəzərdə tutulmuş cinayət fərdlərinin kəsilməsi və ona həmin maddələrin 10 il müddətə azadlıqdan məhrum edilməsi, cəzasını ciddi rejim gerçək bir məsəsində çəksin, hökm meydan olunmalarının məhkumlarsa təqdim edildiyinə 20 gün müddətində hökmdən şikayət və protest verilir. Hökm meydan olunmalarından məhkum varsa təqdim edildiyinə Priusla narkotik vasitələrin səyyar satışını həyata keçirən şəxsi məhkəməsi yekunlaşıb. Sürücü saxlanılan zaman polisə tabiəsizlik göstərib və avtomobilini onların üzərinə sürüb, xidməti avtomobilləri əzib. Avtomobilində də külli miqdarda narkotik vasitələr olub. Hadisə zamanı 5 nəfər xəsarət alıb. Görüntülər 2023-cü ilin aprelin 28-ci səhər saatlarında paytaxtda qeydə alınıb. Nəsim rayonu Memar Cəmi metro stansiyasının yaxınlığında, Cəfərxəndan küçəsi ilə Azadlıq prospektinin kəsişməsində. Polisin saxla əmrinə tabi olmayan sürücü onlara çətin anlar yaşadıb. Belə ki, 34 yaşlı, əvvəllər də məhkum olunan Rauf Qurbanova Toyota Plus markalı avtomobili dövlət qeydiyyat nişanı olmadan idarə etdiyi üçün yol polisi tərəfindən saxla əmr verilib. Lakin sürücü əmrə tabi olmayıb, hərəkətə davam edərək polisdən gizlənmək istəyib. Memar Cəmi metro stansiyasının yaxınlığında binaların arasında polis əməkdaşları onun yolunu kəsib. Bu zaman o maşını polislərin üzərinə sürüb, xidməti avtomobilləri əzib. Üçü yol patrol xidmətinin avtomobili olmaqla 4 maşını əzib və 5 nəfərə xəsarət yetirib. Mən bu yaxınlarda yaşayıram, yəni səsə çıxdım məndə, bilmədim nə söhbət idi, bir dənə Prius idi, polislərin üstünə sürürdü, maşınları vurdu, əzdi. Bir dənə Prius idi, 5 dənə də polis maşını idi. Qaçmaq istədi, qaça bilmədi, bura girdi, burada daha tutdular, yəni çıxartdılar, sonra maşını apardılar. Yəni 5 dənə maşın var, hamısı əziyik. İstintaqa təhvil verilən Rauf Qurbanovun əməli Cinayət Məcəlləsinin 4 maddəsi ilə qiymətləndirilib.
186.2.2 ümumi təhlükəli üsulla əmlakı qəsdən məhv etmə 221.3 silah qismində istifadə olan əşyalardan istifadə edilməklə törədilməsi zərər çəkmiş şəxsə zor tətbiq olunması ilə yaxud özgənin əmlakının məhv edilməsi və ya zədələnməsi ilə müşayiət olunmaqla xuliqanlıq etmə 234.4.3 küllü miqdarda narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olma və 315 hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə maddələri ilə Rauf Qurbanova ittiham verilib. Rauf Qurbanovun cinayət işinin məhkəmə istintaqı Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilib. Məhkəmə prosesində təqsirləndirilən şəxs bildirib ki, polislərə tabelsizlik göstərərkən özündə olmayıb. Etdiklərini xatırlamır. Polis əməkdaşları ona saxla əmri veriblər. O, polis əməkdaşlarına tabi olmayaraq bir səhv edib. Əməlindən peşmandır. Narkotik vasitə isə ona məxsus deyil. Zərər çəkən və şahidləri dinləyib, iş üzrə əhəmiyyət kəsb edən sübutları araşdıran məhkəmə təqsirləndirilən şəxsi elan olunan hər 4 maddə ilə təqsirli bilib. Hakim Azad Məcidovun sədrliyi ilə keçirilən prosesdə elan olunan hökmə əsasən Rauf Qurbanov 9 il müddətinə azadlıqdan məhrum edilib. 15 manata görə qətl törədən şəxs 16 il müddətinə azadlıqdan məhrum edildi. Bakı Ağır Cinayətlər Məhkəməsində bərbəri öldürməkdə təqsirləndirilən İsmət Qədirovun məhkəməsi yekunlaşıb. O, xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmədə ittiham olunub. Hadisə 2022-ci ilin dekabrın 15-i günorta saatlarında paytaxtın Nəsimi rayonu Asif Məhərəmov küçəsində çoxmərtəbəli binanın birinci mərtəbəsində fəaliyyət göstərən kişi salonlarından birində qeydə alınıb. Salonda bərbər işləyən 28 yaşlı İlkin Qurbanovun bıçaqlanması barədə polisə məlumat daxil olub. Dərhal hadisə yerinə ərazi üzrə 19-cu polis şöbəsinin əməkdaşları gəliblər. Lakin İlkin Qurbanovun öldüyünü görüblər. Aparılmış araşdırmalarla zərər çəkmişin həmkarı və həmyaşı da İsmət Qədirovun şəxsi münasibətlər zəminində aralarında yaranmış münaqişə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək İlkin Qurbanovu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Həmin şəxslər arasında 15 manata görə mübahisələr olub. İstintaq İsmət Qədirova qarşı Cinayət Məcəlləsinin 120.2.2 xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə maddəsi ilə ittiham elan edib. İbtidai istintaq yekunlaşandan sonra cinayət işi Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Məhkəmə hakim Novruz Kərimovun sədrliyi ilə keçirilib. Təqsirləndirilən şəxs ifadəsində hadisənin söyüş üstə baş verdiyini deyib. Söyüşə səbəb isə 15 manat pul olub. Hadisənin kökü 3 ay əvvələ gedir. Belə ki, İlkin Qurbanovun icarə haqqını ödəmək üçün 15 manatı çatmayıb. O, İsmət Qədirovdan 15 manat borcu istəyib ki, yer pulunu versin, qısa müddətdə borcunu qaytaracaq. İsmət Qədirovda pul olub. Lakin bərbər yoldaşına yox deyib ona görə ki, onun üçün satmağa ətir gətirən şəxsə pul verməli olub. Təqsirləndirilən şəxsin sözlərinə inansaq, bu vaxt İlkin Qurbanov söyüş söyüb. Bu səbəbdən sonra onlar ayrı fəaliyyət göstəriblər. O, özünə başqa yer icarəyə götürüb. Hadisə günü də 3 ay əvvəl söylən söyüşə görə İlkinin yanına gəlib onu qətlə yetirib. Məhkəmədə zərər çəkən və şahid ifadələrindən sonra dövlət ittihamçısı təqsirləndirilən şəxsə cəza istəyib. Qədirov İsmət Əmbərov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.2.2 maddəsi ilə təqsir edilməsi və ona 18 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilsin. Cəzasından ciddi rejimli cəza çəkmə müəssisəsində çəksin cəzasının əvvəli şübhəli şəxs qismində tutulduğu vaxtda, yəni 2022-ci il tarixində saxlanılsın. Vəkil hüquqlarını müdafiə etdiyi şəxsin əməlinin düzgün qiymətləndirilmədiyini məhkəməyə bildirib. Vəkildən sonra İsmət Qədirov son söz deyib. Son sözdən sonra məhkəmə müşavirəyə gedib. Müşavirədən qayıdan məhkəmənin hökmü belə səslənib. Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin 344, 349, 351-353, 356-cı maddələrini rəhbərtora məhkəmə hökm etdi. Qədirov İsmət Ənvəroğlu, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.2.2-ci maddəsində nəzərdə tutan cinayət əməlini törətməkdə təhsil edilsin və ona həmin
madde ile 16 il müddətinə azalıqdan məhrum etmə cəzası təyin edilsin. Qədirov İsmət Ənvəroğlu'na oğlu cezasını ciddi rejimli ceza çekme meclisinde çeksin. Hükümden ilan olunduğu Qədirov İsmət Qənvəroğlu'na ise hükümün sureti verildiği anda 20 gün müddətində Bakı Ağır Cinayətlər Məhkəməsi vasitəsilə Bakı Apeliyasiya Məhkəməsinin apeliyasiya şikayeti ve apeliyasiya protesti verilə bilər. Onunla da məhkəmə iclası bağlı elan olunur. Belə, bu həftəlik bu qədər. Sonda unutmayın ki, qanunu bilməmək məsuliyyətdən azad etmir. Biz ayrılan vaxt başa çatır. Mən isə sizinlə növbəti həftənin bazar günü saat 23:00-da yenidən görüşəcəyəm. O vaxta qədər salamat qalın, qanundan kənarda qalmayın.